son dövrlər mən bunu özümə borc bildim ki, xüsusi qeyd edeyim, çünki əlimizdə olan məlumatlar bunu çox açıq göstərir. Müəyyən mənada oğlan uşaqlarının davranışlarında, təhsillərində, məktəb şagirdləri arasında olan münasibətlərdə biz daha narahatlıq doğuracaq elementlər və meyllər hiss etməkdəyik. Göründüyü kimi, oğlan uşaqlarının təhsili və tərbiyəsindəki problemlər artıq təhsil ictimaiyyətini də narahat eləyir. Bəs problemin kökündə dayanan əsas səbəb nədən ibarətdir? Elə bu suala cavab tapmaq üçün biz də üz tutduq paytaxt məktəblərindən birinə, 18 nömrəli tam orta məktəbə. Bir məktəb nümunəsindən yola çıxaraq, oğlanların təhsil və tərbiyəsindəki problemləri yerindəcə öyrənməyə çalışacağıq. Dərsə gəlməyi xoşlayırsınız? Bəli, hər gün gəlirəm, yeni təhsil öyrənirəm, dostlarımı görürəm. Dəcəli çox edirsən, Seyid? Az. Məsələn, nə üstündə dəcəli edir? Televizor. Planşetdən, telefondan çox istifadə edirsən, elə yoxsa? Xeyr, mən ən azı 15 dəqiqə istifadə edirəm, onda da dərslərim üçün. Əvvəllər biraz çox istifadə edirdim. İmtahanlarımız olduğu üçün telefondan istifadəni ancaq dərslər üçün istifadə edirəm. Daha çox texniki fənlərə marağım var, dərs oxumağım yəni ortadır. Müəllimlər isə oğlan uşaqlarının təhsilə marağının azalması ilə bağlı səbəbi belə izah eləyir. Mənim sinifimdə hal-hazırda 19 oğlan, 11 qız var. Yəni oğlanların sayı çoxdur. Qızlar bilirsiniz daha sözə baxan olur, daha uyumludular. Yəni qızlar davranışda problem yaratmır. Bəzən oğlanlarda davranışda problem olur. Çünki aralarında bəzən konflikt yaranır, o konflikti həll eləməyə çalışırlar, sinifdə çalışırlar, olmayanda həyətdə konflikti həll eləməyə çalışırlar. Dəcəllik məsələn oğlanlarda daha çoxdur. Oğlanlarda bu fərqlilik var, bəli, biz də hiss eləyirik. Bu yəqin ki, ailədən də gəlir. Bir də onların, mən deyirəm, cəmiyyətdəki o gözləntilərindən də irəli gələn bir məsələdir. Valideynlər isə oğlan və qız uşaqları arasında fərq olmamalı deyirlər. Etiraf edirlər ki, oğlan uşaqlarını düzgün istiqamətə yönləndirmək çətinləşib. 3 övladım var, 2 qız, 1 oğlan. Oğlum 11-ci sinifdə oxuyur, bir qızım 6-cı sinifdə, bir qızım da 4-cü sinifdə oxuyur. Onların ümumiyyətlə tərbiyəsində fərq qoyursunuz ki, məsəl üçün, oğlan belə böyüməlidir, qız bu tərbiyəyə. Xeyr, heç birinin arasında fərq qoymuram. Hamısının tərbiyəsinə çalışıram ki, eyni cür yanaşım. Mən belə başa düşürəm ki, həm qıza, həm də ki, oğlana eyni tərbiyə verilməlidir, eyni qaydada yanaşım olmalıdır onlara. Göründüyü kimi bu problemə yanaşma kompleks olmalıdır. Ailə tərbiyəsi, məktəb mühiti və sosial davranış normaları bir-birindən ayrılmaz şəkildə nəzərdən keçirilməlidir. Cəmiyyətimizdə belə bir yanlış fikir formalaşıb ki, oğlanlar daha çox pul qazanmalıdırlar, qızlar isə təhsilə daha çox yönləndirilməlidirlər və bu fikir özü kökündən yanlış bir fikirdir və oğlanların təhsilə olan marağının zəifləməsinə səbəb olur. Digər səbəblər arasında biz göstərə bilərik ailədən qaynaqlanan səbəblər, psixoloji səbəblər, cəmiyyətin özündən qaynaqlanan səbəblər, sosial şəbəkələri göstərə bilərik, internet asıllığını göstərə bilərik və eyni zamanda biz tədris üsullarında və dərsliklərdə olan bəzi səbəblərin oğlanların təhsili olan marağının azalmasına əsas kimi götürə bilərik. Belə ki, bildiyimiz kimi oğlanlar daha çox praktik, vizual, oyun əsaslı öyrənməyə daha çox maraq göstərirlər. Lakin bugün biz baxsaq görərik ki, bizim dərsliklərimiz və tədris üsullarımız heç də oğlanların bu maraqlarına cavab vermir və bütün bu hallar təbii ki, oğlanların təhsilə olan marağının azalmasına səbəb olur. Mütəxəssislər isə xəbərdarlıq eləyirlər. Bu tendensiya davam edərsə, yaxın illərdə təhsildə, peşə seçimində və əmək bazarında gender balansı ciddi şəkildə pozula bilər. Oğlanların təhsil göstəricilərinin aşağı düşməsi uzun müddətli dövrdə peşəkar bacarıqların azalmasına, işsizlik səviyyəsinin artmasına və əmək bazarında gender balansının pozulmasına səbəb ola bilər. Ona görə biz düşünürük ki, necə ki, qız şagirdlərimiz üçün biz sosial şartlar çəkirik, maarifləndirici görüşlər həyata keçiririk. Eyni ilə burada oğlanlar üçün də, ümumiyyətlə qız və oğlan şagirdlərimiz üçün də tədbirləri, sosial çarxları, maarifləndirmə görüşlərini hamısını bərabər şəkildə etməliyik. Hörmətli valideynlər, sonda onu qeyd etmək istəyirik ki, övladlarınızı oğlan və ya qız fərd olaraq ayırd etməyin. Cəmiyyətə layiqli vətəndaş kimi formalaşdırın. Çünki təhsilin məqsədi fərqləri artırmaq deyil, cəmiyyəti birlikdə daha güclü etməkdir.